Hə, pul qazanmaq məsələsi vacib məsələdir, olduqca vacibdir, amma gərək işin olsun ki, pul da qazana biləsən. Əziz dostlar, işsizlərin işlə təmin olunması istiqamətində hansı işlər görülür? Məsələ ilə bağlı bizim qonağımız var, suallarımızı ünvanlayacaq. Qaynar xətti sizin üçün də elan eləmişik. Gələn suallarınızı və indi də yaza bilərsiniz, qonağımıza ünvanlayacaq. 051-251-2121 WhatsApp nömrənizə, əgər sualınız varsa, fikriniz varsa, yazıb göndərə bilərsiniz. İşsiz şəxslərlə iş Departamentinin müdürü Ağacan Məmmədli bizlə bərabərdir. Ağacan bəy, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Xoş gəldik, sabahınız xeyir. Çərşənbəniz də mübarək. Bugün ilk çərşənbədir, su çərşənbəsidir. Mən də sizi, bütün xalqımızı çərşənbə münasibətlə təbrik edirəm. İnşallah Novruzla dünyamıza, ölkəmizə sülhə mənamalıq gələr. Təşəkkür edirik. Əziz dostlar, biz elan elədik nömrələri. Dünəndən sosial şəbəkələrdən bizə yazanlar var təbii ki, suallar ünvanlayıblar. Əvvəlcə bu yeni konsepsiyayla bağlı istəyirik ki, danışasınız. Özündə nəyi ehtiva eləyir, nəyi birləşdirir? Bu barədə qısa məlumat verəcəksiniz, sonra suallarınız gələcək. Əvvəlki mexanizmdən fərqi nədir? Hansı inkişaflar var? Məlumat üçün bildirim ki, artıq ötən ilin avqust ayından etibarən Dövlət Məşğul Agentliyi vətəndaşlara yönəlik xidmətlərində yeni konsepsiyanın tətbiqinə başlamışdır. Doğrudur bu konsepsiya, yeni yanaşma bizim üçün bir ağrılı bir proses oldu. Çünki həm cəmiyyət üçün, həm vətəndaşlar üçün yenilik idi. Yeni konsepsiyanın mahiyyəti işsizlərlə işin kariyera məsləhətçiləri üzərindən qurulmasıdır. Bununla bağlı olaraq Dövlət Məşğul Agentliyi bir struktur dəyişikliyinə getdi və yeni bir məfhum yarandı. Kariyera məsləhətçiləri bütün regionlarımızda vətəndaşlara fərdi qaydada individual yanaşma göstərən əməkdaşlarımız kariyera məsləhətçiləridir ki, hansı ki kariyera məsləhətçisi vətəndaşın kariyera məqsədlərini, kariyera planlamasını, onun məşğulluğu təmin olunana dək onun yol xəritəsini planlayan və izləyən və hər addımında vətəndaşı dəstək göstərən şəxslərimiz məhz kariyera məsləhətçiləridir. Köhnə mexanizmlərin əsas fərqi ondan ibarətdir ki, əvvəllər Dövlət Məşğul Agentliyinə müraciət edən vətəndaş məhz istədiyi hər hansı bir tədbir üzrə cəlb olunmaq fikrini məşğulluq orqanları əməkdaşlarına bildirirdi və bu bir çox hallarda dayanıqlı məşğulluğun təminatı deyildi. Misal, vətəndaş müəyyən sahə üzrə işlə təmin olunmaq istəyirdi ki, hansı ki təminat baş verirdi, amma bu dayanıqlı və ya layiqli əməyin dəstəklənməsi deyildi. Amma yeni konsepsiyanın mahiyyəti ondan ibarətdir ki, burada vətəndaş məşğul orqana yaxınlaşdığı təqdirdə yalnız işsiz olduğunu bildirir. İşin peşəkar tərəfi olan məşğul orqanları, əməkdaşları onlar üçün məşğulluğun təmin olunması məqsədi ilə fərdi məşğulluq proqramları tətbiq edir. Fərdi məşğulluq proqramında vətəndaşa tətbiq olunacaq məşğulluq tədbirləri sıralanır ki, hansı ki onlar ardıcıl şəkildə yerinə yetirilməlidir ki, daha uğurlu iş alansın. Niyə məhz ardıcıl şəkildədir? Misal, vətəndaşlarımız müraciət etdiyi zaman işlə təmin olunmaq istəyini bildirirlər, amma vətəndaşın kompetensiyaları əmək bazarına uyğun deyil, tələblərinə uyğun deyil. Və həmin vətəndaşların müəyyən peşə hazırlığı, müəyyən peşə yönü məsləhət xidmətləri gərəkir ki, biz onları, vətəndaşları bildirib, peşə hazırlığına cəlb edib, daha sonra onları əmək bazarına inteqrasiyası daha sağlam şəkildə yönləndirə bilirik. Ağacan bəy, bizə zəhmət olsun deyək, hansı işlərdir bugün daha çox tələb olunanlar və bununla bərabər, bəs əgər belə bir məşğulluq agentliyi varsa, niyə insanlar bir-birinə dostuna zəng edir, tanışına deyir, qohumuna deyir ki, gör orada iş var, filan yerdə mənə işə düzəldi, niyə bundan məşğullar, əgər məşğulluq agentliyi varsa? İstəyirəm ki, birinci, iki sualın ikisini bir yerdə verdim. Doğru qeyd etdiniz, hal-hazırda vakansiya bankımızda işə götürənlər tərəfindən müəyyən vakant iş yerləri yerləşdirilir ki, hansı ki bunlar bir çox sahənə ehtiva edir. Amma son zamanlar Vakansiya Bankının dinamikasını, yəni sahələr üzrə baxdığımız təqdirdə daha çox peşə tələb edən, peşə ixtisası tələb edən vakansiyalarımız var ki, bu zavodlar filandır, fabrikadır, nədir bu? Bəli, bəli, zavodlardır, fabriklərdir, yaşayış obyektlərindəndir, satıcı son dövrlərdə daha çox o həmin sahə dinamikliyi, işdə giriş-çıxış turnoveru daha böyük olduğu üçün bunun kimi bir çox istiqamətlər üzrə, yəni sahələr üzrə vakansiya bankında vakansiyalarımız hal-hazırda 7000-dən artıq aktual, aktiv vakansiyalarımız yer alır. Bəs müraciət edənlərin sayı nə qədədir? Müraciət edənlərin sayı günü-gündən dinamikası fərqlidir. Bəs o 7000 işə nə olur? Məsələn, ta ki 20000 müraciət var, 7000-də vakansiya yeri var. Yox, vakansiya bankına ay ərzində ən azı 15-20000 vakansiya daxil olur.
hal-hazırda bugünə olan aktiv vakansiya, yəni bugündən etibarən günlük əsasda vakansiya bankında girişlər, çıxışlar olur. Tamaşaçılarımız məsələn də deyərdiniz də, məsələn cəmaət niyə görə məsələn işdir deyək ki, əl adında o cavan oğlandı. Zəng edir öz xalası oğlu Rəsula ki, Rəsul Zəhmət olmasa, gör sizdə iş yoxdur falan. Niyə agentliyə müraciət etmirlər? Nədir bu məsələ? Çünki vətəndaşlarımız bir çox hallarda əmək bazarının tələblərindən xəbərsiz. Yəni öz kompetensiyalarından da xəbərsizdir ki, hansı ki bu biz bununla bağlı müəyyən maarifləndirici təbliğat işləri aparırıq həm sosial mediada, həm vətəndaşlarla görüşümüzdə ki, məhz iş axtarma agenti kimi dövlət məşğul agentliyindən istifadə etmək olar. Yəni dövlət məşğul agentliyindən sadəcə şəxsi vəsiqəsi ilə yaxınlaşıb, qeydiyyata alınıb və daha sonra vətəndaşları məşğulluq imkanları qiymətləndirib, müəyyən vakansiyalar üzrə, hansı ki vakansiya tələbinə vətəndaşın kompetensiyaları uyğun olmalıdır, daha sonra ondan sonra yönləndirmələr baş verir. Yəni bu təbliğat, yəni vətəndaşların məlumatsızlığına irəli gələn maarifləndirmək lazımdır. Bu agentlik daha çox reklam eləmək lazımdır. Deməli, Xan Məmməd adlı tamaşaçımız yazıb ki, bizə sosial şəbəkə üzərindən də suallar ünvanlayıblar. Xahiş edirəm qonağınızdan soruşasınız ki, niyə məşğulluqda maaş azdır? Maaş az olduğuna görə deyir, bəzən gedirik və müraciəti geri götürmək məcburiyyətində qalırıq. Sizin verilişin vasitəsilədir cəmiyyətimizə vətəndaşlarımızı səslənir. Dövlət məşğulluq agentliyi iş yeri yaradan bir qurum deyil. Sadəcə işə götürənlər tərəfindən bizlərə vakansiyalar təqdim olunur. Bizim buradakı əsas vəzifəmiz işə götürənlərlə vətəndaşları eyni bir platformada toplamaq, onların qarşılaşdırmaq. Yəni həmin işə götürənlərin təqdim etdiyi vakansiyalar üzrə əmək haqqları nədirsə, yəni o işə götürənlər tərəfindən təyin olunur. Yaxşı məqam ondan ibarət edir, sizdə siz bölgədə də fəaliyyət göstərirsiniz. Bəli, bütün regionlarımızda. Və sual var. Biz Goranboy Məşğulluq İdarəsinə müraciət etdik. Onların bizə cavabı. Bu haqda sizə dəqiq məlumat verə bilmirək. Ola bilər ki, 6 aya, 1 ilə bəlkə nəyisə olar. Belə bir cavab gəldi deyir. İstiqamətlər indi orada tam aydın bilə bilmədi ki, işlən təmin olmaq üçün müraciət edib, digər məşğulluq tədbirləri üzrə, yəni vətəndaşı məşğulluq imkanları qiymətləndirir. Daha detallı məlumat olsaydı, ümumiyyətcə, məşğulluq digər sahələrdən fərqləndirən ən əsas məsələ, yəni məşğulluq cari vəziyyətdə tez bir zamanda hər hansı bir uğurdan söhbət ola bilməz. Məşğulluq daha, məsələn, təhsil deyini, daha uzun zaman, daha vaxt aparan bir şeydir. Amma bəzən məşğulluğu, öz peşəsi olan insanlar da iş tapmaqda çətinlik çəkirlər. Elə tamaşaçılardan biri Aysel adında xanım yazıb ki, mənim ixtisasım da var, təcrübəm də var, amma hara müraciət edirəmsə, əmək yarmarkasında da deyir, iştirak eləmişəm. Mənə sadəcə deyirlər ki, sizə geri dönüş edəcək və bir ildir ki, geri dönüş gözləyirəm müxtəlif şirkətlərdən. Qeyd etdiyiniz kimi şirkətlərdən geri dönüşdü. Yəni, dövlət məşğulluq agentliyi əmək yarmarkasında. Əmək yarmarkalarında dövlət məşğulluq agentliyinin rolu vətəndaşlarla əmək yarmarkasına vakansiya çıxaran işə götürənlərin eyni platformu. Şirkətləri dəvət edirsiniz ki, orada işləkəsən insanlar müraciət edirlər. Artıq şirkət cavab verirsə, bu məşğulluq agentliyə heç bir adəti yoxdur. Yaxşı, növbəti sualda belə yazılar. Ali təhsilini, fəhlə kimi işə götürmürlər. Yəni, belə bir qayda varmı ki, yəni, bu adam ali təhsili də oxuyub, hansı universiteti bitirir, amma indi bir fəhləli işi var, orada işləmək istəyir, deyilər ki, yox, olmaz. Elə bir şey var mı? Yox, elə bir şey yoxdur, elə bir, yəni, o birbaşa insan hüququnun pozulmasıdır. Qaynar xət var sizdə ki, bura müraciət edirsiniz? Elə bir hallar varsa, eğer, hara müraciət edə bilərlər? 142 qaynar xətindən əlaqə saxlaya bilərlər. 142. Tamaşaçılarımızdan yazan var ki, mən universiteti təzə bitirmişəm, amma hara gedirəmsə iş təcrübəsi istəyirlər. Bu halda kimə müraciət eləməliyəm? Yəni, haqlıdır da adam, universiteti bitirib işləməlidir ki, iş təcrübəsi olsun, amma müraciət elədiyi yerlərdə də təcrübə tələb edirlər. Bu halda nə eləməlidir vətəndaş? Bu, çox hallarda qarşılaşdığımız problemlərdir ki, yəni işə götürənlər tərəfindən mütəmadi iş təcrübəsi ən əsas tələb kimi qoyulur və dövlət məşğulluq agentliyi də bununla mübarizədə, yəni bu işlərin tam şəkildə təşkilindən bağlı artıq irəliləyiş deyilən bir layihəyə start vermişik. Artıq 300-dən çox məzunlarımız, iş təcrübəsi olmayan şəxslərin onlara müəyyən mentorlar təyin olunur və dövlət məşğulluq agentliyi tərəfindən işə götürənlərlə birgə əməkdaşlıq çərçivəsində onlara staj yerləri
müəyyən edilir və vətəndaşlarımız həmin işə götürənlərin istehsal müəssisələrində stajdan və iş təcrübəsinə yiyələnə bilirlər. Yəni artıq müraciət edəndə rahatlıqla deyə bilirlər ki, mənim iş təcrübəm var, işi bilirəm. Ən azından staj olduğu və indi bu bizim tələbələrimiz üçün də bir xeyirlidir ki, gedib həmin staj yerində özünü göstərə bildiyi təqdirdə zaten işə götürənlər özləri üçün bir akademiya, işçi akademiyası yaratmağa çalışır. Məhz öz işçisini özü yetişdirsin. Yəni bu kimi gənclərimiz orada növbəti sual. Siz bir az su için, bir qurtum su için, ondan sonra növbəti mesaja keçdalım. Deməli, biri yazır, bir tamaşaçı. Adınızı qeyd etsiniz, əlalar, hörmətli tamaşaçılar, çox xahiş edirik və yaxud da ki, çoxumuzsa bir adınızı, soyadınızı mütləq qeyd edirik. Məşğulluq yalnız xadimə və satıcı işi təklif edir. Bəyəm, Ali Təhsil Nazirliyi xadimə, satıcı ixtisasları üzrə tələbələrə diplom verir. Belə bir sual. Və digər tərəfdən bir nəfər yazıb ki, yaş məhdudiyyəti nə qədədir işə götürərkən? Baxır yəqin ki, işə. Bizim üçün yaş məhdudiyyənin əsas əmək qabiliyyətli olması önəmlidir. Aha, okey. Bir tamaşaçımız yazmış ki, salam, işlə bağlı müraciət edərdim sizə. Amma yaş həddi 52 yaşım var. Amma işə qadirəm yazıb. Müraciət edə bilər. Əlbəttə ki. Amma bir tamaşaçımız yazır ki, 35 yaşım var, 2 ildir məşğulluqda qeydiyyatdayam, dünən də getmişdim, deyirlər ki, hələ sizə növbə çatmayıb. Burada növbəlilik prinsipi mi var? İşlə bağlı müraciət edib, 35 yaş var, deyir 2 ildir növbədəyəm. İşlə bağlı növbəlilik sistemimiz yoxdur, amma digər tədbirlərimiz üzrə, özünə məşğulluq proqramı üzrə, haqqı ödənə istimai işlər üzrə növbəlilik reyestrimiz var ki, hansı ki onlara vətəndaşla növbəli şəkildə cəlb olunur. Məsəl, özünə məşğulluq proqramı üzrə vətəndaş hər hansı... Nədir o özünə məşğulluq? Biraz o proqramdan danışıq yeri gəlmişkən. Özünə məşğulluq proqramı dövlət məşğulluq agentliyi tərəfindən sosial müdafiə xarakterli aktiv məşğulluq tədbirlərindən biridir və demək olar ki, bütün Respublika üzrə ən çox yayılmış və ən çox istifadə olunan proqramlardandır. Özünə məşğulluq proqramı çərçivəsində vətəndaşlara fərdi sahibkarlıq, mikro sahibkarlığın dəstək olunması məqsədi ilə onlara dövlət məşğulluq agentliyi tərəfindən təmənnasız olaraq aktivlər, həm xidmət istehsal istiqaməti üzrə, həm kənd təsərrüfatı üzrə aktivlər. Yaşı obyekti filan işlədirsə, restoran, kafe bu halda? Müəyyən zərflərimiz var ki, hansı ki 4 kənd təsərrüfatı üzrə zərfimiz var, 24 xidmət istehsal üzrə zərfimiz var. Kənd təsərrüfatı üzrə iri boynuzlu, xırda boynuzlu, keçicilik və arıcılıq təsərrüfatı ilə bağlı vətəndaşlara aktivlər verilir. Kreditlər ayrılır. Kreditlər deyil də sadəcə aktivlər, natural şəkilində aktivlər verilir və xidmət istehsal üzrə isə misal verə bilərik, avtoelektrik, avtoyuma, bərbər, dərzili ilə bağlı avadanlıqlar verilir ki, vətəndaşlara onların məşğulluğu təmin olunsun və onlar kiçik... Necə olur, məsələn, deyək ki, bərbər, götürək bərbəri, bir bərbər müraciət edir sizə, məşğulluq agentində, siz onun necə dəstək olursunuz? Nə edirsiniz? Onun üçün yer tapırsınız, nə biləm, xüsusi avadanlıqlar, nə edirsiniz? Yer tapmaq dövlət məşğulluq agentliyinin səlahiyyətində deyil, amma yerin tapıldıqdan sonra vətəndaş tərəfindən. Bu prosesi istərsiniz biraz açıqlayan vətəndaşlar üçün də. Özünə məşğulluq proqramı bir neçə mərhələdən ibarətdir. İlk öncə vətəndaş qeydiyyatda dayanmalı. Siz kimi qeydiyyatı alındıqdan sonra məşğulluq imkanları qiymətləndirir və fərdi məşğulluq proqramı tərtib olur. Fərdi məşğulluq proqramında özünə məşğulluq proqramı çıxdığı təqdirdə vətəndaşın kariyeri məsləhətçisi ilə vətəndaş ona uyğun olan ölkə iqtisadiyyatına, yaşadığı yerə uyğun olaraq müəyyən bir zərf seçilir. Misal, qeyd etdiyiniz kimi bərbər seçdik. Bərbər seçdikdən sonra ilk öncə vətəndaşlarımız biz işlə təmin etməyə çalışırıq. Ola bilər ki, vətəndaşın bərbərlə bağlı çox baza bilikləri var ki, biz lazım olduğu təqdirdə, əgər bilikləri daha az olunur, ilk öncə peşə hazırlığına cəlb edir. Bərbərliyi öyrəndikdən sonra artıq növbəlilik əsasında onu özünə məşğulluq proqramına cəlb edirik. Özünə məşğulluq proqramına cəlb olunur, ilk öncə vətəndaşın məişət şəraiti yoxlanılır. Daha sonra vətəndaşı təlimlərə cəlb olunur, özünə məşğulluq proqramı cərçivəsində. Təlimləri uğurla bitirənlər qiymətləndirməyə tabi tutulur və qiymətləndirməni uğurla keçdikdən sonra aktiv alanların növbəsinə qatılır vətəndaş və növbəsi çatdığı təqdirdə aktivlərlə təmin olunur. Müraciət necə eləsinlər, bir daha xatırladaq? Bakı şəhərində, Bakı və Abşeron ərazisində yaşayan vətəndaşlarımız
DOS mərkəzlərinə və Dövlət Məşğul Bakı Regional Məşğul Agentliyinə, mərkəz filialına, regionlarda isə regional məşğul filiallarına və xidmət şöbələrimizə yaxınlaşa bilərlər. Tamaşaçılarımız yazanlar çoxdur. Qısa-qısa bildirək onların yazdıqlarını. Mən 5 aydır məşğulluqda işsiz kimi qeydiyyatdayam, şəhid ailəsiyəm, cavab gözləyirəm. 7-8 aydır məşğulluqda işsiz kimi müraciət etmişəm, hələ bir xəbər yoxdur. Qazaxdan yazan bir tamaşaçımız var ki, ali savadlı adamam gözləyirəm. Qonaq qeyd elədi ki, 7000 vakant yeri var. Ümumiyyətlə, məşğulluq alt sistemində vakant yerlərin insanlara görünməməsinin səbəbi nədir? Belə bir sual ünvanlayıb Qazaxdan olan tamaşaçımız. Normalda vakansiya bankını sadəcə hal-hazırda əmasda müəyyən profilaktik işlər görülür, yenilənmə işlər görülür. Yəni, yaxın zamanlarda bu işləri bitib, yenidən vətəndaşların diqqətinə təqdim olunacaqdır. Yəni, vakant yerlərini qısa zamanda Əlbəttə görə biləcəklər. Vakansiya bankına vətəndaşlarımız öz şəxsi kabinetindən daxilə və sosial üzərindən vakansiya bankını izləyə bilərlər. Mənə maraqlıdır, ümumiyyətlə, işsizlərin sayı çoxdurmu? Yəni, belə bir statistika var sizdə? Bəli. Daha çox xanımlardır, bəylərdir və yaxud da ki, yaş kateqoriyası, ki, hansı yaş kateqoriyasında olan insanlar daha çox işsizdir? İstəyirik ki, bu barədə biraz məlumat verəsiniz bizə. Məsələn, bir tamaşaçımız qeyd edib ki, 35 yaşdan yuxarı yaşım var və hara getsəm, o yaşdan aşağı tələb olunur. Yəni, yaş məsələsinə toxunan tamaşaçılar çoxdur. Yaş normalda diskriminasiyadır. Biz Dövlət Məşğul Agentliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirli olaraq, Beynəlxalq Əmək Təşkilatının da konvensiyalarına üzv olan bir təşkilat olaraq, biz işə götürənləri də bu barədə maarifləndirici görüşlərimiz olur ki, hansı ki, dərmi masalar olur ki, müəyyən yaş tələblərinin olmaması. Ki, hansı ki, vətəndaşımız biraz öncə qeyd etmiş, ola bilsin ki, 50 yaşı var, amma bugün 25 yaşlı gəncdən daha peşəkardır, daha işini yaxşı bilir. Daha lazımlıdır. Daha lazımlıdır, bəli. Yəni, biz bunları işə götürənlərlə görüşümüzdə mütəmadi, maarifləndirici söhbətlərimiz olur ki, bunlar qeyd edir ki, belə bir yaş diskriminasiya və digər cins diskriminasiyalarına getmək. Statistikamızə deyədiniz, əvətəmizə. Var mı belə bir statistika ki, nə qədər işsiz adam var? Hal-hazırda 280 min işsiz kimi qeydiyyatda olan olanlar var. Qeydiyyatda olan vətəndaşımız var. 280 min, bu daha çox bəylərdir, xanımlardır. Onunla bağlı rəsmi rəqəmləri daha çox bizdə bəylər təşkil edir, kişilər daha çox təşkil edir. Ki, müraciət edənlər arasında da güman ki, bu cürdür. Sadəcə qeydiyyatda olanlardır, biz belə başa düşdük. Yazan tamaşaçılarımız çoxdur, hədsiz çox mesaj gəlib bizə. İstər sosial şəbəkə üzərindən yazanlar çoxdur. Eyni zamanda bizə WhatsApp nömrəmizə, qaynar xəttimizə də verənlər, yazanlar çoxdur. Qonağımıza suallarımızı ünvanlayacaq, təbii ki, cavabları bölüşərik sizlə, əziz dostlar. Bizi sosial şəbəkələrdən də izləyin. Biz təşəkkür edirik sizə, Ağacəm bəy. Ola bilər ki, yaxın zamanda yenidən sizi dəvət edəyərik. 142, qaynar xətt budur, zəng edə bilərsiniz. Çünki tamaşaçılardan çox sual aldıq. Ağacəm Məmmədli, İşsiz Şəxslərlə İş Departamentinin müdürü bizim qonağımız idi. Sizə uğurlar arzulayırıq işinizdə. Və bütün işsizlərin tez zamanda yaxşı, ürəklərinə uyğun işlə təmin olunmasını arzu edirik. Su çərşənbəniz mübarək olsun, əziz dostlar. Hələlik, biz görüşərik. Görüşərik. Salamat qalın, sağ olun, bayramınız mübarək. Hələlik.